bizim burada Ermənistan-Azərbaycan savaşı bitsin, savaş bitmiyip. Kimse deyir ki savaş bitip, savaş bitmeyip. Çünkü hemen o ocağın balaca bir tane orada yeri var ki, harda ki orada biraz benzin tökersen yana bilər. Hemen o benzin, bugünler hemen o Xankəndidə baş veren hadiseler, hemen o benzinin əlamətlərindən biridir. O bakımdan biz bunu bir dəfəli bilməliyik. Məhz buna göre her zaman deyirdim ki, bu məsələdə özümüzden başka, Türkiye'den başka ve bize ikinci Qarabağ savaşta hakikaten destek olan dostlarımızdan başka hiç kime biz inanmamalıyız. Çünkü bizim şartımız budur ve biz bunu açıq-aşkar demeliyiz. Ve biz ilk növbədə ABŞ'a da demeliyiz, Brüksel'e de demeliyiz ve ben bilirim ki bu da onların xeyrinədir. Çünkü onların esas məqsədi Rusiyanı buradan sıxışdırmaq, İranda bu Molla hükümetini devirmək. Hakikaten bunların marağı bundadır. Bizim de marağımız bundadır. Mənə lazım deyil ki İran parçalasın. Mənə lazımdır ki İran Azərbaycana qarşı belə aparmasın. 30 il apardığı kimi, 200 il apardığı kimi. Mənə lazımdır ki Rus da belə bizə qarşı belə aparmasın. Bu olanda Qərb bunu məqsəd kimi qoyur qabağına. Bizim sadəcə sən məni istifadə etmə və mənim torpağımda bu torpağımı bir oyuncağa çevirmə. Mən də bunu sənə açıq-aşkar deyirəm. Sən bunu etməyəcəksənsə, əlbəttə ki, mən sənə dəstək verəcəm. Mən 30 il bundan öncəki uşaq artıq deyiləm. Mənim arxamda Türkiyə var, mənim arxamda Pakistan kimi nüvə silahı olan bir ölkə var. Hətta İsrail də mənim arxamda durur bu məsələdə. O baxımdan sən bunu hamısını nəzərə almalısan, tərəzinin bu tərəfinə qoymalısan Azərbaycanı, sənin maraqlarını və bu tərəfdən qoymalısan Ermənistanı. Ve senin maraqları var. Bak gör bu çekide kim güclüdür, nedir? Sana demirler ki, ermeni götür, başından vur, satkınlık elə onlara karşı. Ne istiyorsan ermenilerle elə. Rusları sıkıştırırsan orada sıkıştır. Sadece benim torpaqlarımdan el çekin. Benim torpaqlarımdan el çekin. Burada da bir de gördün ki, ermenilerle biz barışdıq. Ermeni cemiyetinde bunu destekleyenlere, kuvvetlere daha da ürək ver de sen. Çünkü elə bilirsən ki, onlar müharibə aparmak istiyorlar. Onlar sadece bu xəstəliyin şeyinə çevrilirlər, girovuna çevrilirlər. Bu miyatsun, gicgi şeylərin bilirlər ki bu onlarda var idi. Tarix boyu da gicgi bir söhbətləri aparırlar da. Türkiyə ilə də aparırlar da. Ararat belə gəldi, Ağrıdağ belə getdi. Yəni ki onlar hamısını buna edirdilər tarix boyu. İndi isə barışmaq istəyirsiniz də. Siz Türkiyə ilə barışmaq istəyirsiniz də bir dəfəlik bundan qurtarmalısınız da. Azərbaycandan barışmaq istəyirsiniz bundan qurtarmalısınız. Dünya 21-ci əsrdir. Bu söhbətlər artıq qaldı qədimdə. Qədim dövlət kimi olmaq istəyirsinizsə, ya da siz deyirsiniz ki, siz belə güclüsünüz. Millətin, dövlətin gücü bunda deyil. Kim qədimdir, kim qədim deyil. İsrailin gücü onda deyil. İsrailin bugünləri gücü odur ki, Nobel mükafatların 50% ilə hamısı yahudilərdir. İsrailin gücü ondadır ki, bugünləri bütün dünya, həm də Ukrayna özü və bütün dünya İsraildən silah sursat gözləyir. Balaca belə bir dənə ölkə. Budur dövlətin gücü də. İsrail səhərdən axşama götürüb dilə gətirəcəyim biz ən qədim ölkəyi. Vejnədir. Amerika ümumiyyətlə 200 illik ölkədir. Görürsünüz, bütün dünyaya meydan oxuyur. Nədir? Kim Amerikada Vejnədir ki, bugünləri Biden'ın ya ondan öncəki olan prezidentlərin ya senatorların Amerikada 1000 ildir ya 2000 ildir. Vejnə də deyil. Orada ən əsas odur ki, mənim ordum necədir, mənim iqtisadiyyatım necədir, mənim pensionerlerimiz necə yaşayır, mənim uşaqlarım necə yaşayır. Budur dövlətin gücü, budur dövlətin marağı. Bu söhbətləri aparmaq lazımdır 21-ci əsrdə. Və bu söhbətləri aparmaq üçün gərək bu gic-gic söhbətləri yığışdırmaq, siyasəti arxaya, qabağa paranı vermək və götürün pul qazanın sülhdə yaşayın da. Mən belə anlayıram və ona görə əlbəttə ki bu olmaq üçün gərək problemi həll edəsən. Problem hələ ki həll olunmayıb. Amma bunu həll etmək üçün həm siyasi iradə lazımdır, həm də güc lazımdır. Paralel işləməliyik. Biz bilməliyik ki, siyasi iradə işləyirsə, qabağa verir. İşləmirsə, arxaya gücü göstərməliyik. Onda bizlə hesablaşacaqlar.